Amerika Birləşmiş Ştatlarının Müdafiə Naziri Lloyd Austin yaxın Şərqə destroyer, qrucu və bombardmançı təyyarələri daxil olmaqla əlavə qüvərlərin göndərilməsi barədə təəssürüş verib. Mübarədə Pentagonun mətbuat könsülü Patrick Crater bildirib. Onun sözlərinə görə, məqsəd yaxın Şərqdə Amerika Birləşmiş Ştatları vətəndaşlarını qorumaq və, və İsrailə müdafiə etmək idi. Ekspertlər bildirir ki, yaxın Şərqdə davam edən gərginlik eləcə də İran və İsrailin qarşılıqlı zərbələri geniş miqyaslı müharibə ehtimallarını gücləndirir. centrer Başlıqda keçiriləcək prezident seçkilərindən öncə İranın İsrailə zərbə endirəcəyi barədə məlumat yayılıb. CNN bildirib ki, İranın hər yerində raket daşıyan sayısız hesabsız maşınlar hərəkət edir. Telekanal öz mənbələrinə istinadən xəbər verir ki, İranın 18 bölgəsində raketlərin daşınması müəyyən edilib. Ekspertlər bildirir ki, 5 noyabr seçkisindən öncə qarşılıqlı zərbələrin təkrarlanacağı istisna edilmir. Passeslərin gedişatı bölgədə nüvə müharibəsinin ehtimallarını da artırır. İsrail nüvə silahına malikdir, amma nüvə silahından istifadə etmək halları yalnız ə, məhv olmaq, eləcə də məğlubiyyəti qəbul etmək və torpaqlarının işğallı xüsusilə saxalmaq ehtimalları az olan hallarda istifadə olunur. Yəni bunun doktrinası və beynəlxalq hüquqi tənzimləmələr bunu deməyə əsas verir. Hazırda belə bir şərait İsrail üçün yoxdur. Eyni zamanda İran tərəfindən nüvə tədqiqatlarını həyata keçirir və hələ heç kim dəqiqliklə bilmir ki, İran bu tədqiqatları hansı formada icra edir və rendezvous başlanğırtlarına malihdirmi və ya xod onun tədqiqatları hansı səviyyəyə çatıb. Hətta bunun testini, sınağını biz bu cür gərginliklər inkişaf edirsə görə bilərik. Bunun ise, beşeriyet üçünün ne kadar faciavi olması ve insan telafatının miqyasının neden ibaret olması da elbette ki herkese malumdur. Lübnan e, Güney Bölgesi özellikle İsrail'in çok yakınında ve sınırında olduğundan dolayı bu bölgeye bir nükleer silah kullanılma ihtimali sıfıra yakındır. İran tarafında bir nükleer saldırı da e, çok zayıf bir ihtimaldir. Nükleer bir güçtür. Nükleer bombaya sahip olmak caydırıcılık, düşmanlara korku, dosta güven veren önemli bir silah olmasına rağmen Nüklear silah 2-ci Dünya Savaşı'ndan bu yana aktiv olaraq kullanılmamıştır. Yer gelmiş Kent qeyd edə ki, İranın Milli Təhlükəsizlik üzrə Ali Şurası İsrailin oktyobrun 26-sında endirdiyi zərbəyə hərbi cavab verməklə bağlı qərar qəbul edib. Bu barədə İran məclisinin Milli Təhlükəsizlik Komitəsinin nümayəndəsi bildirib. Məlumatə görə İranın İsrailin zərbəsinə qarşı hərbi cavabı əvvəlkindən daha güclü olacaq. İranın ali dini lideri Ayətullah Əli Xamenei deyib ki, İran Tehranə və Yaxın Şərq ki İsran müqavimət qüvəllərinə qarşı düşmən addımlara cavab olaraq İsrail və Abeshəyə ciddi zərbə vurulacaq. ABŞ isə Yaxın Şərqə əlavə quvvelər göndərməyi planlaşdırır. Pentagondan deyilib ki, Yaxın Şərqdə ABŞ vətəndaşlarını qorumaq, İsrailə müdafiə etmək, çəkindirmə və diplomatiya yolu ilə gərginliyi azaltmaq üzrə öhdəliklərinə uyğun olaraq bölgəyə əlavə hərbi texnikaların yerləşdirilməsi üçün göstəriş verilib. Hərbi texnikalar sırasında bir neçə strateji bombardmançı olan ABŞ hərbi hava qüvvələrinə aid B-52 təyyarəsi də var.